Deməli, qardaşlar, hər birinizin sabahı xeyir olsun. Sabahın xeyir Azərbaycan. Biz bugün Şuşada, Xankəndinin üstündəyik. Xankəndi, bax, gördüyünüz kimi, aşağımız Xankəndidir. Şuşada Şuşalı bayrağımız dalğalanır. Bayrağı da çək oradan. Mən... Ne çıkacağım ya? Şimdi mən... Ağzın oraya gələndə, oraya gələndə Allah hamısın... Hamının balasını saxlasın. Mənim də 3 tane uşağım var. Allah saxlasın. Gələndə babalarıma söz verdim. Ən çox da qızlarıma söz vermişəm ki, inşallah Şuşaya bayrağı sancım. Sizin yaşınızı, ad gününüzü Şuşada qeyd eləyəcəm. İnşallah. Allahın bu günə çox şükür olsun ki, Allah Taala ona izin verdi. Biz bu şərəfsiz ermənini torpaqlarımızdan çıxartdıq. Bayrağımızı Şuşaya sancdıq. İnşallah Allah izin verərsə biz hər birimiz öz balalarımızı